Avropa oyunları keçirmişdi də, xatırlırsınız İlham Əliyev. Avropa oyunları keçirəndən sonra biz daha çox Avropalı olduqmu? Kim idi həmin Avropa oyunlarına gələn? Yadımıza salaq, Bakıda Avropa oyunlarına. Luqaşenko, Putin. Hardadılar bu gün onlar? Avropalıları qovub çıxardıb, heç birsə Avropa ailəsində yoxdur. Nə aşboda varlar? Nə bəyimdə insan hüquqları şurasında yoxdular. Nə oldu onlar? Avropalı oldularmı? Yaxud biz Avropa oyunlarında koss kosa oynamaqla bu gün Avro Avropalı olduqmu? Avropalı olan gürcüdür olmaq istəyir. Avropa olmaq istəyən Ermənistandır. Bu gün görürsüz ki, Vanderlein Ermənistana görə gəlir. Avropa parlamentinə Paşinyanı dəvət edirlər ki, gəl çıxır. Evet. Ermənistanın Avropa Birliyinə namizəd statusu bu gün gündəmdədir. Biz keçirdik də Avropa oyun